Zamanlı Cabir, Ağcabədli Regional Mədəniyyət İdarəsi, Ağdam Rayon Güllücə Kənd Uşaq Musiqi Məktəbinin ixtisas tar müəllimi. Online dərslərimiz davam edir. Bugün növbəti online dərsimizi 4-cü sinif şagirdim Cəfərov Azadla bərabər davam edirik. Salam Azad. Necəsən? Yaxşı ol. Başlaya bilərik dərsimizə. Dərsə hazırsan? Nə keçmişdi yaxın səfər? Rəqs. Çoro, neçənci pərdədəndir rəqs? 5-ci. Ölçü neçədir? Əsərin ölçüsü neçədir? 8-6. Asıl, neçə işarəsi var piyesimizin? 3. Hansı lazım? Si bemol, mi bemol, mi bemol. Düz say, sıralamasın düz deyil. Si bemol, mi bemol, li bemol. Asıl. Keçək 74-cü səhifədən başlaya bilərik. 2-ci sətirdən, refer olunur. Hə. Başta görək. Görsən pauzalar var. İndi pauzaları gözləyəndən sonra görsən birinci 8-lik pauza var xanənin əvvəlində. Onu gözləyirik sonra başlayırıq. İndi başda görək. Eləmədi. Bax görürsən burada liqalanmış notlar var. Görürsən bu notlar bir-birinə liqalanıb. Ona görə də onlar bir-birinə birləşik çalacaq. Ha, şimdi çal onlar bir də. Tem onları elə. Yox, düz eləmədin. Artıq eləsən. Çox artıq elədin. Bax da iki dənə yarım not var bir-birinə liqalanmış. Oldu? Bir dənə də 8-lik not həmin notlara liqalanıb. Başla. Ay sağ ol. Keçək növbəti hissəni. Nə notudur o? 76-cı səhifədə axırdan ikinci xanə. R. Oxu, notu üzdən oxu. Xanəni üzdən oxu. R. Mi. R. Mi nətən notdur? R. Mi 16-lıq. Ay sağ ol. Sonra. Ay sağ ol, indi o dediyini çal görək. Ay sağ ol, növbət xaniyə keç. Nə notudur? Fa, sol. Ay sağ ol, fa, sol nə sonra? Mi, sol. Yox, əməlli bax. Axırıncı xaniyə, 76-cı səhifədə. Fa, sol nə? Sonra nə notudur? Fa, sol. Mi. Yox, bir dənə mi var orada. 76-cı səhifədə 76-cı səhifədə axırıncı not. Bildiyin? Hə, indi çal görək o iki xanəni birləşdir görək bir-birinə. Yox, o çələng notdur.